Azərbaycan Prezidenti İlham Əliyevin təşəbbüsü əsasında hazırlanan İşsizin Dostu proqramının cari ilin əvvəlindən Abşeron rayonunda icrasına başlanılıb. Qeyd edək ki, İşsizin Dostu proqramı haqqı ödənilən ictimai işlərin təşkil işlərinin sistemli və şəffaf şəkildə qurulmasına və genişləndirilməsinə xidmət edir. Proqram çərçivəsində ictimai işlərə cəlb olunan vətəndaşlar rayonun məşğulluq mərkəzlərində iş axtaran və ya işsiz kimi qeydiyyatda olan şəxslər arasından müəyyən edilirlər. Bu proses Abşeron rayonunda da uğurla həyata keçirilir. Siz işləmişsiniz ə? Təzə iş edilmişsiniz də. Harada işləyəsiniz? 3 sayılı şəkdə. 3 sayılı şəkdə. Deyiblər haralı? Kimi tanımırsan? Kimin yanında olursan? Murat Bey. Cəkin müdürünün yanında olursan, yeri göstərəsidir ki, bloklardır, həyətdir, orada təmizlik işləyəm. Abşeron rayonu icra hakimiyyətinin başçısı İradə Gülməmmədova növbəti görüşünü rayonun Qobu, Hökməli, Pirəşəşgül, Güzdək və Aşağı Güzdək kənd və qəsəbələrində ödənişli ictimai işlərdə çalışan işçilərlə keçirdi. Xüsusilə vurğulayaq ki, ödənişli ictimai işlərdə çalışan işçilərlə icra hakimiyyətində görüş ölkədə ilk dəfə olaraq Abşeron rayonunda təşkil olunur. Təzə işə girmişsən, indi hara ki, binalar da, hara təmizlik işləri var, orada baxıb yer göstərər, işləyərsən. Görüşün məqsədinin ödənişli ictimai işlərin düzgün təşkili və bu sahədə şəffaflığın təmin edilməsi olduğunu qeyd edən İradə Gülməmmədova bu istiqamətdə artıq 4 belə görüşün keçirildiyini və ümumilikdə 700-dən çox insanı əhatə etdiyini bildirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən, əhalinin məşğulluğunun artırılması məqsədi ilə şəhər və rayonlarda müvəqqəti iş yerlərinin yaradıldığını və işsiz sakinlərin də ödənişli ictimai işlərə cəlb edildiyini diqqətə çatdıran rayon icra hakimiyyətinin başçısının sözlərinə görə, Abşeron rayonu üzrə bu məqsədlə 770 yeni iş yeri yaradılıb. İradə Gülməmmədova rayon ərazisində ödənişli ictimai işlərin düzgün təşkilinə nəzarətin gücləndirilməsi, cəlb edilmiş işçilərin adlarına açılmış əmək haqlarının ödənişi, kartlarından kənar adamların istifadə hallarına yol verilməməsi və bu sahədə tam şəffaflığın təmin edilməsi məqsədi ilə belə görüşlər bundan sonra da mütəmadi olaraq təşkil ediləcəyini qeyd edib. İcra hakimiyyəti başçısı vətəndaşlarla fərdi qaydada söhbətlər aparıb, onların problemləri, qayğıları ilə maraqlanıb. İşçilərə lazımi göstəriş və tapşırıqlarını verib. Ödənişli ictimai işlərə cəlb olunan işçilər də rayon ərazisində yeni iş yerlərinin yaradılması və işlə təmin olunduqları üçün cənab prezidentə öz təşəkkürlərini bildiriblər. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.